Azərbaycanın necə quşlar bir olan şeydə belə bir gün var. Adına xarı bülbül deyirlər. Dostlar, xarı bülbül dostluğun simvoludur. Günlərin bir günü, bir gündə bir dostluq edilmiş. Bülbül, bəli. Bülbül dostluq edilmiş. Onların dostluğu hamı heyran edir, hüfətə getirirdi. Bir dənə külək onları xoşu gəlmirdi de onların dostluğundan. Günlərin bir gün çəməndə gül tək olan var. Külək çıxı gələrək daha bəlkə onu vurgadı. Bütün ağacdan ona baş əyirdi. Bir gövdəli ağacdan ona baş əyirdi. Yalnız gül əyirmirdi. Külək dedi ki, gülə, niyə əymirsən, niyə başını əymirsən? Deyir ki, mən dostluqdan əlvan buldum ama. Sonra deyir ki, gəl sən dostluq sınar, mən də özgürcümü. Sonra özgürcümü sınar, sonra daha da bəkdən uğurdadı. Və birdən-birə gülün bir ləçəyə əyirdi. Sonra külək öz qələbəsindən düşə gəldi. Sonra gülün eşitdi ki, gülün öz doğma dostunu köməyə ehtiyacı var. O gəlir, qaça-qaça gəldi gülün yanına və ona əyilən ləçəkləri qaldırdı. Gülün xarısı senin gülbülün gövdəsinə ilişdi. Xar nədir ki, gülən? Xar tika mənasındadır. Tikanı gülbülün gövdəsinə ilişdi. Və orada da donub qaldı və beləcə xarı gülbül əfsanəsi yarandırdı. İndi bildiniz, xarı gülbül niyə deyirlər gülə? Ama çok sağ ol Zina.